Hər vaxtınız xeyir olsun, əziz dostlar. Bu gün sizlerle birlikdə milli mətbəximizin ən qədim, ən ləzzətli yeməklərindən olan aş hazırlayırıq. Bu dəfə isə düymümüzün tərkibində əlavə olaraq maşda olacaq. İşə et olaraq suyu qaynatmaqla başladıq. Qaynatmış olduğumuz suyun üzərinə ağız dadımıza uyğun duz sarı kök təxminən ki 1 qaşığı da bitki yağı əlavə edirik. Bir neçə saat öncədən islatmış olduğumuz duyunun yuduq indi isə qazanımıza əlavə edirik. Təxminən 6-7 dəqiqə qaynadırıq. Nöbət olaraq maşlarımızı da bir müddət öncədən qaynatmışdıq. İndi isə təxminən 6-7 dəqiqə qaynamış və yumşalmağa başlamış olan düymüzün üzərinə maşları əlavə edirik. 4-5 dəqiqə ərzində də ikisini birlikdə qaynadırıq. Videomdan da görmüş olduğunuz şəkildə artıq düyümüz hazırdır. Aşımız qaynadı. İndi isə biz onu süzməyə aparaq. Qazanımızın dibini boşaltdıq, içərisinə bitki yağı əlavə etdik. Siz bunu kərə yağı da edə bilərsiniz və içərisinə lağaşları yerləşdiririk. Aşımızı təkrar qazanımıza əlavə edirik. üzerinə təkrar mənbətki yağı gəzdirdim və dediyim kimi siz bunu kərə yağı olaraq da istifadə edə bilərsiniz. Sobamızın üzərinə yanmaması üçün bir dəmir parçası yerləşdirdik və qazanımızı üzərinə qoyduq. Təxminən 40-45 dəqiqə dəmdə saxladıqdan sonra aşımız artıq hazırdır. Gördünüz kimi son halı Əgər videom bəyənilsə, like etməyi və kanala abunə olmağı unutmayın. Növbəti videolarda görüşmək ümidilə, hər hansı bir sualınız yarandısa, şərh bölməsində qeyd edin. Hələlik.